Salam dəyərli müəllimlər və dəyərli filoloqlar. Bugün dilsizlikdə intervokal mövqe nədir mövzusunda belə bir izah videosu paylaşıram. Ümumiyyətlə intervokal sözün nədir və onun mahiyyəti nə deməkdir? Intervokal sözün daha çox ali məktəb fonetikasında biz oxuduqda görürük. Normativ fonetikalarda bu barədə məlumat yoxdur. Çünki intervokal sözü normativ fonetikalarda keçmir. Ola bilər işlənmə mövqeyindən müəyyən qədər deyək ki, keçə bilər. Lakin intervokal sözü ümumiyyətlə normativ fonetikalarda yoxdur. Intervokal sözünün mənası latın dilində inter arasında, vokal isə səslər, yəni sahib səslər mövqeyində işlənmə mənalarında başa düşülür. Gəlin bir düsturdan istifadə edək. 2 sahib plus 1 samit bərabərdir intervokal mövqe. Yəni da yazmıram, yerləşməyəcək. Intervokal mövqe. Baxın, gəlin bir nümunə göstərək. Gəlin özümüzdən bir nümunə göstərək. Misal üçün deyirik ki, ata. Bir də ana. Görürsünüz, burada samitin əhatə dairəsində hansı sahiblər işlənir? Birinci sözdə 2 sahib əhatə dairəsində 1 T samiti iştirak edir. İkinci sözdə N samitinin əhatə dairəsində 2 A səsi iştirak edir. Bu da intervokal mövqenin işlənmə dairəsidir. 2 sahib arasında 1 samitin işlənmə mövqeyi. Ola bilər ki, NYS bitişdirici samitlərinin köməyi ilə də özünü büruzə verə bilir. Məsəl üçün deyək ki, yazırıq ki, mənbəyə. Gördünüz ki, burada Y bitişdirici samitinin əhatə dairəsində Ə səsləri iştirak edir. Ə səsləri. Bu Y bitişdiricidə intervokal mövqenin göstəricisi hesab olunur. Qısacası belə deyək ki, əvvəl yazdığım düsturda da 2 sahib plus 1 samit bərabərdir intervokal mövqe. Bununla daha rahat tapa bilərsiniz. Bu özünü digər bitişdirici samitlərdə də göstərə bilir. Yazmağa ehtiyac yoxdur. Elə birini yazsaq bəs eləyir. Onlayn dərslərimizlə bağlı 050 759 9208 nömrəsi ilə yazıb əlaqə saxlaya bilərsiniz.